Sladyona məhsullarının baş sponsorluğu ilə təəccüb çevrəsi başladı. Sladyona günün əşirinliyi qat. Qara dəliklər, köstəbək yuvaları, Adron kolayderi, zaman əyilməsinə və zaman səyyahlarına yol açır. Təəccübləndiyiz. Bu təəccübümüzü daha da artırmağa hazırlar. Hər vaxtınız xeyir olsun. Bilirəm, artıq sizi təəccübləndirdim. Hər halda sizin beyninizdə müxtəlif suallar formalaşır. Niyə təkəm? Bundan sonra verişi təkmə aparacağım. Bu sualların hər birinə daha sonra cavab alacaqsınız. İndi isə davam edək. Təəccüb çevrəsinin izləyiciləri, mənə elə gəlir ki, artıq suallarınıza cavab vermək vaxtıdır. Təəccüb çevrəsinin aparıcısı Mələk xanım Heydərova. Çox sağ ol, Çingiz. Xoş gördük, əziz tamaşaçılar. Bəli, Çingizin də dediyi kimi, bugündən etibarən mən onunla birgə sizin ekranlarınızda sizləri salamlayacağım. Odur ki, Sladyona Piçinilərin baş sponsorluğu ilə Təəccüb Çevrəsi efirdədir. Madam ki, mən tamaşaçılarla tanış oldum, DJ Crush-ı da salamlayıram. Mənim qısaca çatdıracaq məlumatlarım var. Buyur, buyur. Əziz tamaşaçılar, əgər bizimlə bağlı fikirləriniz, təklifləriniz, iradlarınız varsa, Instagram və Facebook səhifələrindən bizi tapın və bizə yazın. Sizə əmin eləyirəm ki,
bütün bunlar nəzərə alınacaq. Və əlbəttə ki, bizim YouTube kanalımız da var. Oradan da bizi tapıb izləyə bilərsiniz. Çingiz. Bunlar çox yaxşı. Mənə elə gəlir ki, bizim daimi izləyicilərimiz bizi Facebookdan, YouTube səhifəmizdən izləyirlər. İndi nəyə keçirik? İndi mənə elə gəlir ki, qonaqlarımızı artıq dəvət eləməyin vaxtıdır. Qonaqlarımız mənim gəlir. Mənim kimi. Onlar da inanıram ki, məndən artıq təəccüblənəcəklər hətta. Əgər ürək xəstəliyi tutmasalar. Belə deyək, biz hər dəfə biz verilişimizdə çalışırıq maksimum dərəcədə qonaqlarımızı təəccübləndirək. Düzdür, qonaqlarımızın arasında elə, belə deyim də, şıltaq qonaqlar olur ki, heç illüzyanı... Mümkün olmur təəccübləndirmək, maksimum dərəcədə çalışırıq. Sən bunu da bacararsan, inanıram. Çağıraq qonaqlarımızı, gedişada baxaq. Çağıraq. Bugün də hər zamanki kimi çox maraqlı, çox özəl qonaqlarımız var təəccüb çevrəsində. Çingiz, qonağımızı dəvət edeyim. Dəvət eləyək. Əlbət ki. Son zamanların ən sevilən aktyoru. Ekranlardan heç əksi olmayan. Hamının sevimlisi Elcan Rəsuloğlu dəvət eləyirəm təəccüb çevrəsinə. Qorxur ki. Hoş gəlmişsiniz. Qorxa-qorxa gəlirsiniz amma. Xoş günlərimizə gəlir. Elə bir yerə çağırmış ki, kişi durduğu yerdə hər şey eləyir. Amma, gül çıxardır, buradan pərdə sallayır. Onun yerində olmaq istəyərdiniz, hə? Elcan, onun yerində olmaq istəyərdi. Siz də xanımınıza belə... Onun yerində, yanında olmaq istəyərdi. Nə lazımdır eləsin? Maşın, ev, pul. Amma siz də bizi bu yaxınlarda təəccübləndirdiniz. Neynədim? Ququş sizə küpüdə eləyir. Ququş. Hə, yaşlarım da ev yox, eləsin. Bu belə ciddi alın. Bəlkə siz bizim verilişdə də bir tamaşaçılarımızı təəccübləndirəsiniz. Məsələn, belə bir gül. Nəsə göstərin? Bəli, buyurun. Mənə getirmədi bu aksesuarlarımı. Hətta, əla. Deməli, sənə rəqib gəlir, Çingiz. Xoş gəlir, rəqiblərə həmsə şadır. Mən belə bacarmıram sehir fokus mənasında. Bəlkə başqa nəsə? Başqa bilməyən belə işim var ki, təəccübləndirməkdə onu hamı bacarır. Hamı bacarmır. Məncə heç kəs Ququşun mahnısını oxuyub, Ququşu o mahnını oxuduğuna peşman elə bilməz. Olar siz o mahnıdan... Yadımda qalan təxminən belədir. Yadımda qalan. Azıcaq. Bu qomati şəkəsti, rəftən bəray eşki. Afət! Bravo. Bax, o bizi təəccübləndirdi. Çox təəccübləndirdi. O zaman Çingiz, indi biz təəccübləndirək. Biz də ümumiyyətlə biz müsafirlərimizi, qonaqlarımızı təəccübləndirməklə məşğuluq. Yavaş-yavaş yaxınlaşaq bura. Çünki bilirsiniz, illüzyonistlərə hər zaman nə lazım olur? Rekvizitlər. Siz zəhmət olmasa, keçin bizim Mələk xanımın yanına, bəli. İlk olaraq, həmişə kiçik bir nömrə nümayiş etdiririk. Yəni, bu nömrə hər hansı bir rekvizitlə ola bilər. Çox kiçik bir. Mən biləndə ki, bugün bizim qonağımız sizsiz, Elcan. Mən sizə özəl bir nömrə hazırladım. Baxa bilərsiniz. Adi boş kağızlardı. Boşda öyle, sen bilmirsen. Burada başka şeyler. Burada başka şeyler var. İstəyirəm tamaşaçılarımız da diqqətli olsunlar. Bu, əslində, ilk qonağımıza həsr olmuş nömrə olsa da, qonaqlarımız sizi nəzərdə tutulub. Diqqətli olun. Baxın. Hoppa. Çingiz, bunun yox vaxtı. Mənə elə gəlir ki... Mən deyir, bu sənin maaşındır, götür. İkimiz bölüşdürərik biz onu daha sonra, sən onu bizə verməliydin. Yaxşı, mən çəklişdən sonra onu sizə verəcəm. Ümumiyyətlək, yadından çıxmasın. Necəsiz? Mən bəyək sual verici, istəyərdiniz Çingizin yerində olmaq. Yox, mən yanında olmaq istəyirəm. Niyə? Oturmuşam harada, sabah indi qızla durmuşdum burada. Çingiz, tez 5 dənə yüzlü elə oradan. Hə, Çingiz elə bu saat 5 dənə yüzlü elə daxı. Alqışlar gəlsin. Gəlin, davam eləyək. Mənə elə gəlir ki, artıq ilk o təəccüb hisslərini biz sizdən görürük. Bax, belə baxır ki, görüm, hara qoydu pulu. Fikri puldan onun. Mən sizə burada təhlükəli, qorxulu, heç sizə göstərməyəcəm, narahat olmayın. Əslində, əvvəlki proqramlarda bizdə olub təcrübəli nömrələr, özür istəyirəm, təhlükəli nömrələr. Bugün, bax, təcrübəli nömrələr. Təcrübədə irəli gələn təhlükəli nömrələrdir. Heç vaxt göstərmədiyim bir nömrəni göstərəcəm.
Siz hal-hazırda mənim üçün tamaşaçısınız. Elədirmi? Tamaşaçısınız. Və mən tamaşaçıya tam sərbəstlik verirəm. Bu sərbəstlik nədir? Sizdən xahiş edirəm, 4 studiyada gördüyünüz kiçik həcmli hər hansı bir predmet, hər hansı bir əşya. Təqdim edəksə? Bəli, təqdim eləyək, qoyaq bura, masanın üstünə qoyaq. Hər hansı bir gül. Bir. Gül. Mən də köməkliyə eləyim o zaman. Eləmə. 4 hər hansı bir əşya. Sladiona yubileyini gətirmişəm. Mikrofon olar. Yubileyini. Mikrofon olar. Sladiona. Mikrofon da var təbii ki. 4 istədiyiniz bir əşyanı. Mikrofon. Qaldı bir dənə. Bu da olar. O biraz yekədir. Öydən. Gülümüz var. Gülümüz artıq var. Gülümüz artıq var. Dördüncü nə tapaq? Şam. Şam. Tapdı. Şam. Baş elə məhv eləməyin, sonra yerində qoymur. Dekorasiya bilirsin. Dekorasiyadır, bəli. Mırıq adamı oxşuyur onu. Siz, Elcan, xahiş edirəm, hər ikiniz yan-yana dayanın. Yan-yana dayanın. Dayandıq. Sizin mənə baxmağınız, gözlərimə baxmağınızı xahiş edirəm. Mən baxıram, qıza icazə verin. Mən baxıram, qıza... Mən olmaz, mən gözlərimi yumuram. Sən başa aşağısan. Elcan, mənə baxın. Baxırıq. Heç nə düşünməyin. Nə? Hələ ki, zarafat eləyirəm, indi nömrəyə başlayacaq. Aha, mənə baxın. Bir borcu xərcə də düşünmə, ora bax. Aha, aha. Şəkilimizi çəkir, bax. Aha. Yəqin ki, bizim ikimizdə bir yerdə şəkilimizi çəkəcək. Yaxşı dayanığında. Düz deyən. Poz verək. Mən bura bir yazı yazdım. Bu yazı bir az sonra burada baş verəcək hadisələrlə birbaşa əlaqəlidir. Lakin müvəqqəti olaraq, mən bunu istəyirəm, kənar bir yerə qoyum, bura. Gizlədirsən biz. Bəli. Toxunmuruq, toxunmuruq. Elcan, zəhmət olmasa, xahiş edirəm, yaxınlaşın masaya. Seçdiyiniz 4 əşya. Mikrofonu Mələk xanıma verin. Əllərinizi mən sizə göstərim, nə etmək lazımdır. Bu 4 əşyadan ikisinin, yalnız ikisinin, üstündə dəqiq saxlayın, yəni məlum olsun hansı ikisidir. İkisinin üstündə, aha, əllərinizə bir balaca enerji gətirin, istiliyi gəlir, enerji artıq hiss edirsiniz, bəli. Enerji gəldi. 4 əşyadan ikisinin üstünə. Mən eləməyin, bu yox olaram birdən-birə, mən eləməyin. Aha, digər əliniz. Mən xahiş edirəm, o əşyaları götürün və mənə verin. Nə oldu, nə oldu? Götürün və mənə verin. Götürə bilmirəm. Axınlaşa bilmirəm. Aha. Bu əşyalar artıq bizə lazım deyil. Qoyun yerinə. Artıq bizə lazım deyil. Qalsın, sadəcə qoyun ora, qalsın orada. Aha. Çox pakizə. Şeyimi də mənə qaytarın, zəhmət olmasa. Buyurun mikrofonu. İki əşya qaldı. İki əşya qaldı. Mikrofon hələ sizə lazım deyil. Nömrə bitməyib, yaxınlaşın. Eyni şəkildə hər iki əlinizi əşyaların üstündə saxlayın. Hər iki əlinizi. Üst əllərin bomboş. Aha. Hazırsınız? Enerji alırsınız? Verirəm, yalnız. Bir əlinizi istədiyiniz əşyanın üstünə qoyun. Onu mənə verin. Artıq bu da bizə lazım deyil. Verin mənə. Və sizin seçiminiz, sizin üçün qalan mikrofon. Mikrofonu. Xatırlayırsınızsa, mən burada bir yazı yazmışdım. Mikrofon yazmışdım. Və bura heç vaxta yaxınlaşmamışdım. Mikrofon. Biz... Nətər oldu. Əsas təcrübləndi. Əsas təcrübləndi. Gözləyirdiniz bu cavabı. Birdən indi mən mikrofonu götürsəydim, o nətər olardı? Mikrofon olardı. Bilirsiniz burada gedişat nədir? Burada gedişat odur ki, bax, hələ düşünür, hələ düşünür. Ənəsə onun yolu var, bizə deməyir. Pulu düşünür hələ də. Bilirsiniz necə də? Müəyyən üsullar, müəyyən illüziyada taktiki yollar var ki, bir neçə dəqiqə sonra baş verəsi hadisə haqda mən informasiya almaq olur.
Mən informasiya, müəyyən məlumat almaq olur. Amma bunun üçün gərək siz uzun illər məşğul olub peşəkar illüzyonist olasınız və gərək həmişə yan-yana olasınız ki, bu qardaşla onda alınar sizdə bəlkə. Yaxşı deyir, radarların zadın yerindeyir adam. Əvvəldən. 3 kilometrdən radarların yerini təyin edə bilmək. Maraqlı bir şey oldu. Slajon sizə ənənəvi dadları yeni tərtibatda təqdim edir. Vərdiş etdiyimiz klassik piçeni, vafli və biskvit məhsullarını yeni qablaşdırılmalarda Slajona markası altında sizə təqdim olunur. Slajona markasına məxsus 4 çeşiddə və 2 fərqli qablaşmada Sladov vafli məhsulları, 6 fərqli çeşiddə olan Barovski biskvit məhsulları və Moskva, Karaleva, Naş Maloçnik, Yubileynaya, Sport və Petit Buri ənənəvi piçeni məhsulları hər kəsin zövqünə uyğun şəkildə hazırlanıb. Siz istənilən zamanda və müxtəlif məkanlarda bu məhsulların dadından zövq ala biləcəksiniz. Vitaminli, doyumlu və əvəzolunmaz dada malik peçenyələrimiz uşaqlarınızın məktəb və baxça çantalarında süsü yer tutacaq. Ailəvi olaraq çay süfrəsi arxasında dostlarla səyahət edərkən dadından doymayacaqsınız. Məhsullarımız bütün marketlərin vitrinində sizin onları əldə etməyinizi gözləyir. Sladiona, gününə şirinlik qat. Sladiona məhsullarının baş sponsorluğu ilə təəccüb çevrəsi davam edir. Sladiona, gününə şirinlik qat. Çingiz, istəyirəm növbəti qonağımızı da dəvət eləyək. Əlbəttə ki, vaxt itirmədən. Gənclərin sevimlisi, orta yaşlı nəslin sevimlisi. Bir sözlə, hər kəsin sevimlisi, müğənni Nadir Bayramlı gələcək. Bu kızlar
Radio Məhsullarının baş sponsorluğu ilə təəccüb çevrəsi davam edir. Qonaqlarımız artıq gəlib əyləşib. İcazə verirsən, səndən öncə onlara suallarımı verim. Yaxşıca oynadıq. Mən çoxdan da özüm belə oynamırdım. Nadir, mənim sualım var mənim. Çingiz, istəyirəm sən də yanıma gələsən. Sənə aiddir birbaşa bu sual. Aha, birbaşa mənə aiddir. Yəni, cavabı sənə aiddir. Mənə maraqlıdır ki, siz bu... yəni, bu göstərilən bunlara inanırsınız, illüziyaya inanırsınız ümumiyyətlə. Çünki sizin təbiətiniz də ağırdır, özünüz də yəni həmişə efirlərdə də artıq son zamanlar görmürük sizi. İndi burada baş verənlərə siz belə zarafat kimi baxırsınız, yoxsa məsələn sizi cəlb eləyir diqqətinizi? Mən inana bilərəm deyim, o doğru olmaz, amma sadəcə müəyyən insanların istedadı var, onu göstərə bilirsə, insanların diqqətini cəlb eləyə bilirsə, deməli dəyərləndirmək olar. Amma mən biraz sözün düzü inanmıram, yox. Gəlin, ümumiyyətlə mən belə deyim. Ümumiyyətlə mən belə deyim. Nadir mənim çox gözəl buyurdu. Ümumiyyətlə mən heç zaman tamaşaçımla illüziyaya inanmağı tələb eləmirəm. Həqiqətən. Çünki inanılası başqa məfhumlar var, buna toxunmayaq. İllüziya, belə deyim, mələk, çox gözəl baxılan bir estrada növüdür. Bunu hansı səviyyədə göstərmək çox vacibdir. Sadəcə olaraq illüziyaya baxıb, bundan zövq almaq. Sadəcə olaraq zövq almaq. Nə gözəl idi, vəssalam. Necə oldu, hansı üsul oldu? Təəccübləndirmək. Yalnız zövq məsələsi deyil bu. Təbii ki, təbii ki, təbii ki. Və əgər Nadir müəllim, icazəniz varsa... Biz sizi təəccübləndirmək istəyirik. Bir nömrə ilə... Buyurun, mən də baxım. Olar zəhmət olmasa, yaxınlaşardır. Buyurun, mən hərəkdə. Amma çəkinirsiniz niyəsə gəlmək olar. Mən mi gəlim, Elcan mı gəlsin? Yox, siz gəlin, siz gəlin bura. Təəccüblən bu artıq. Yaxşı, gəlin. Və mən istəyirəm musiqi gəlsin, istəyirəm. İstəyirəm musiqi gəlsin. Gəlsin. Musiqi gəlsin. Və bilirsiniz, Nadir müəllim, məsələ nədir? Adətən deyirlər ki, illüzyonistlərin köməkçiləri olur. Bu köməkçilər illüzyonistlərə nömrələri nümayiş etdirdikləri zaman müəyyən köməklilər edirlər. Yardım edirlər, bəli. Bu köməkçilərdən gözdə olan, görünən köməkçilər var, yəni səhnədə illüzyonistlə bərabər və görünməyən köməkçilər var. Hansı ki, səhnə arxasında çox böyük işlər görürlər. Əslində, o köməkçilərdən birini mən bugün bura gətirmişəm. Bu yaylıqla olan nömrədə o köməkçi mənə hər zaman kömək eləyir. Hər zaman mənim yanımda olur, mənə kömək eləyir, mənə dəstək olur. İnanırsınız, sadəcə olaraq o köməkçi hər zaman üzə çıxmır. Mümkün deyil, mən onu görmədim, siz də gördüm. Zəhmət olmasa, zəhmət olmasa. Qəşən quşdu ha, maraqlı. Qəşən quşdu, qəşən. Göyərçin, belə parım evədir, məndə bir dənə göyərçin var. Çünki sən burada bizə gül verirsən, pul, quş, bəs bunları bizə niyə hədiyyə eləmirsən? Hədiyə eləsəm rekvizitləri, növbəti etap mən nə göstərəcəm? Kartlarla aranız necədir? Yəqin ki... Yaxşı deyil. Yaxşı deyil. Elcan, zəhmət olsa bizə kömək elə bilərsiniz. Elcan, gəl də, gəl mənə. Gəl, Elcan, gəlin kömək eləyin. Hamılıqla bir növrə göstərin. Gördüyünüz adi kartlardır. Kartlarda mən nə edəcəm? Xahiş edəcəm, birini seçəcəksiniz. Və daha sonra... Kartla olan nömrəni sizə nümayiş etdirəcəm. Kartı seçmək üçün nə edirik? Sadəcə olaraq stop deyəcəksiniz. Yəni, dur deyəcəksiniz, mən dayanacaq. Dur deyəcəksiniz, mən dayanacaq. Yaxşı, buyurun. Dur. Burada. Diqqətli olun. Kartı götürün. Kartı götürün. Baxın, heç kimə göstərməyin. Mən sizin kartınızla çox maraqlı bir nömrə hazırlamışam. Verin kartı mənə. Mənim sizin kartınıza baxmağım... Fərq eləmir. Çünki sizin kartınızı nə edəcək? Kartınızı... Bu kartı bir də görsəz tanıyarsınız. Gəlin belə eləyək. Mən bunu verim sizə. Saxlayım bunu. Kartı verim... Mənə. Sizə. Aha, aha. Gəlin. Gəlin belə eləyək. Heç kim görməsin. Yox, görsə də olar. Altı kərpiç. Altı neçədir o? Kərpiç, altı kərpiç. Altı kərpiç. Mən istəyirəm, belə bir iş edək. Zəhmət olmasa. Elcan, o küncünü yox. Tutuşduraq sadəcə. Tutuşduraq. Düz gəlir. Siz bunu saxlayın, Elcan. Baxın, mən nə edəcəm. Baxın, mən nə edəcəm. Flaciona baş sponsorumuzdan olan vafilləri. Əlinizi açın. Açım. Yaxına gəlin. Qorxma. Həyəcanlandım lap.
Yandıracaqsan. Kartı yandıracaq. Axıra qədər yansın. Axıra qədər yandı. Yandı. Yaxşı qutardı. Elcan, mən bir sən nə istəyirəm? Nə? Nə istəyirəm? İstəyirəm onu yandı. Vaflini açasam. Aç o vaflini. Sən mənə kömək eləyim sən. Mən kömək eləyirəm. Biz ikimiz bir yerdə açarıq onu. Sən narahat olma, ha? Nahar vaxtıdır. Nahar vaxtıdır. Diqqətli olun. Vaflini çıxarın. Aha, yiyin, yiyin, dişləyin vaflini. Ecan, dişlə. Nə oldu? Mən elə başa düşmürəm. Nə olduğunu anlamıram. Hə, buradadır. Buradadır. Tar. Onu götürün zəhmət olursa. Ay, bir dəqiqə görün, bu şirkət sizlə işləyir. Bəli, bizim baş sponsorumuzdur. Alqışlar gəlsin bizim baş sponsora. Ecan. Sladionadan sladı. Sladionadan sladı. Alanda ehtiyat olun. İçindən kart çıxa bilər. Kartlar çıxır. Hamısı bu kişinin işləridir. Kartı göstərək. Kartı göstərək. Əsas məsələ, kartı göstərək. Kartı göstərək. Yanmış kart. Cırıq yerdə məndədir, deyil. Qonaqlarımızı, mən çox təəccübləndim. Yəni, mən onu gözləmirdim. Əziz tamaşaçılar, bir dəqiqə, hər kəs bir tərəfə, qız özü təəccübdən bilmir neyin üçün. Bəli, iki mikrofonu da götürmüşəm, mikrofonu danışıram. Aha, davam edin. Çingiz, belə eləmədə, ilk verilişdə həyəcanlayan, burada da mənə təəccübləndirirsən. Yəni, ürəyim bilsə necə döyünür. İndi bir şey deyəcəm. Ayaqqablarını sevgiyib dəz. Ayaqqablarım dəzdə. Allah'dan onu da çubatmaz verirəm. İndi mən burada tək xanımam, məni təkliyiblər. İndi bura bir gözəl xanım gələcək. İstedadlı, ağıllı, kəmallı, seriallarımızın ulduzu bütün gün efirlərdədir. Və seriallarda elə bir oyun çıxardır. Bütün Bakı ondan danışır, bütün Bakı. Cəmilə Tağzadəni dəvət eləyirəm. Alqışlarınızla. İnsan. Ay, çox təşəkkürlər. Çox təşəkkür edirəm. Çox minnətdaram. Belə gözəl təqdimatı gözləmirdim sizdən. Var olun. Çox sağ olun dəvətiniz üçün. Verilişimizə göstərdiyi dəstəyə görə Ax Cəmgül salonuna təşəkkürümüzü bildiririk. Gözəl günlərinizi Ax Cəmlə bəzəyin. Geyimimə görə Buta Butik Mina xanıma təşəkkürümü bildirirəm.
Növbəti təşkilatı dəstəkçimiz Bayramoğlu restoranıdır. Bayramoğlu restoranında VIP, eləcə də uşaqların əylənə biləcəyi otaqlar var. Bayramoğluna gəlin, istirahat edin. Daha bir dəstəkçimiz uğur kurslarıdır. Əgər siz də atestatdan imtihan vermədən İstanbulda oxumaq istəyirsinizsə, o zaman uğur kurslarına müraciət edin. Sladyona məhsullarının baş sponsorluğu ilə təəccüb çevrəsi davam edir. Sladyona günün əşirinliyi qat. Cəmilə xanım, xoş gəlmişsiniz bir də. Xoş gününüz olsun. Çox təşəkkür edirəm Mələk xanım, Çingiz bəy dəvətiniz üçün. Həqiqətən də belə qarşılanma və belə təqdimat gözləmirdim. Minnətdaram sizə. Buyurun, mən bir sualım var yenə həmişə olduğu kimi. Buyurun, sual. Bir aktrisa kimi siz necə təəccübləndirə bilərdiniz bizi, tamaşaçıları? Ay, o mən yetərincə tamaşaçını təəccübləndirmişəm rollarımdan. Amma məncə siz məni təəccübləndirsəniz daha maraqlı olardı. Amma bir şey deyim, veriliş başlamamışdan öncə mən birinci Cəmilə gəldi, qonağımız, ilk qonağımız Cəmilə idi, gəldi. Mən ona sual verdim ki, bəs illüziya falan belə hərəkət elədin, qorxdun. Qorxudurmu səni bu qədər? Düzün desəm, elə də qorxutmur. Baxaq görək, nələr baş verəcək burada. Yəqin ki... Mənə elə gəlir ki, mən burada Cəmilə xanımın niyə qorxduğunu bilirəm həqiqətən. Çünki bizim cəmiyyətdə tək sizdən söhbət getmir. Cəmiyyətdə illüzyonistdən qorxma, illüzyonistlər haqqında, illüziya sənəti haqqında mənfi fikirlər formalaşıb. Həqiqətən, illüzyonistəm deyəndə bir söz gəlir. Ciblərinizi qoruyun. Ayki, illüzyonistəm. Cibgir deyiləm. Cibgir deyiləm, bəli. Sənətçiyəm. 3500 yaşı olan sənətlə məşğulam. Kimsə, üzr istəyirəm, divara buğda yeridib cadu eləyirsə, mənə aidiyyatı yoxdur. Mən illüzyonistim. Ekstrasenslə illüzyonisti səhv salırlar. Ekstrasenslə sonra yoxdur. Mən dəfələrlə bu verilişdə də deyirəm. Digər verilişlərdə də deyirəm. Ümumiyyətlə, ekstrasenslər, ölkəmizdə olan ekstrasenslərin bir çoxu mən Çingiz Həziyevi çox yaxşı tanıyır. Skeptik olaraq, ya de ki, illüzyonistəm, çıx illüziya göstər, cəmat baxsın, zövq alsın, tamaşaçı kütləsi olsun sənin üçün, ya da divara buğda yeridmək, gələcəyi gördü, keçmişdən xəbər verdi, bunlarla səhv salınır. Çingiz, sənlə tamamilə razıyam. Bu mənim yaralı yerim, deyə həqiqətən. Və məhz bizim verilişdə insanları marifləndirmək üçündür ki, onlar da görsün ki, əslində illüziya şov nə deməkdir? Yəni, burada qorxulu bir şey yoxdur. Düzdür, dollarları götürüb, hələ verməyib mənə. Biz onu Elcandan sonra səndən söhbətini eləyəcəyik. Yaxşı, yaxşı. Deməli, nələrsə baş verib burada? Sən yoxdur, xəbərin yoxdur. Puldan gedir söhbət əlbəttə ki. Cəmilə xanımı buyuraq bura. Buyurun, Cəmilə xanım, sizdən bir nömrə nümayiş etdirək. Gedək görək də nələr baş verəcək. Qorxmayın, qorxmaq lazım deyil həqiqətən. Klassik bir nömrə nümayiş etdirəcəm sizə. Mən istəyirəm rekvizitləri, əşyaları yoxlayasınız. Özü də elə klassik qızdır. Köhnə aktrisa var. Retro, retro. Köhnə. Aha. Vərəkləri göstərək. Vərəklər tərtəmizdir. Heç nə yoxdur. Və iki ədəd? Bizdə burada... Yəni... Azərbaycanda tapılmayan çox yüngül yaylıqlar. Mələk, zəhmət olmasa, Mələk xanım, siz bura keçin zəhmət olmasa. Çünki qonaqlarımız da. Bəli. Mən nə edəcəm? Cəmilə xanım. Gördüm, agah oldum, baxaq görək nələr baş verəcək. Baxın, adətən belə bir bizdə dünya miqyasında fikir var. İllüzyonist səhnədə fil yaratsa, tamaşaçı deyir ki, qolundan çıxart. Nadir müəllim sözünə ünvanladı. Belə bir zarafat, heç o ağlıma gəlmədi. Üzürlü sayın, onu düşünmədim. Yəni, sadəcə olaraq bizim aramızda olan söhbəti dedim. Mən o acıdan qollarımı çəkdim və mən istəyirəm siz buradan bir yaylıq, bir kağız. Özünüzə seçəsiniz bir yaylıq, bir kağız mənə. Mən bu rəngi götürəcəyəm. Özünüzə. Bəli və bu kağızı götürəcəm. Özünüzə. Bu mənim. Bu da mənim. Aha, sarı rəngi sevmirəm, onu görə götürürəm. Sevmirsiniz, mən bunu qoyuram cibimə. Siz yaylığı müvəqqəti olaraq verə bilərsiniz. Mən də deyirdim ki, əli boş qalmışam. Mələk saxlasın. Baxın, nə edəcək? Nə edəcək? Baxın, nə edirik? Bununla, kağızdan, bunun adı nədir, mən bilmirəm axı. Kağız. Yox, kağızdan nə düzəltdik biz? Buna nə deyirdilər? Sən bilərsən.
Nədir bu, nə anlamı? Bu nə anlamı? Klok, klok deyirlər də buna da. Buna nə deyirlər? Uşaqlığımızda tum çitdirdi onun için. Bunun adı nədir? Tum qabı. Tum kisəsi. Bir tum kisəsi düzəldir. Siz də, siz də öz kağızınızdan bacaracaq. Mikrofonu mən tutun. Mən bunu bacararam. Necə eləcəz onu siz? Gəlin belə elə. Aha, Elcan, Elcan, Elcan. Elcan bu işləri yaxşı bilir, elə bil ki. Elə hər zaman dadımıza çatır. Elcan elə bilmirəm deyə deyə hər şeydən. Bizdən yaxşı bilir deyəsən. Yox, deyəsən mən keçmişdə elə tum satan olmuşam. Gətirin mən sizə kömək edim. Gətirin mən sizə kömək. Saxlayın bunu. Saxlayın bunu. Bu sizin olsun. Baxın. Elcan tərpənmə. Baxın, diqqətlə baxın. Bir də həyatda gərəyiniz olsa biləsiniz. Cəmilə xanım. Baxın. Çox sadədir. Çox sadə. Və nə edirik? Götürün yaylığımızı. Elcan, götürün yaylığı. Mən eləyə bilərəm onu. Verin, bərabər eləyək. Bərabər, bərabər. Yaylığı. Tum kisəsinin içinə. Tum kisəsinin içinə. Mən baxıram. İçinə. Bu, mən də baxıram. Şəhələ. Şəhələ, baxı məndə. Aha. Belə yox. Tələsdizi. Yox, hə? Aha. Davam eləyək. Davam eləyək. Davam eləyək. Yavaş, yavaş, hə? Və... Yox, deyək, bir alın. Göstərək ki, həqiqətən yaylıq oradadır. Baxın, qollarımızı bir də çəkək. Elcan, sən də göstər. Birdən deyərlər ki, bəlkə biz öncədən hazırlamışıq. Bəli, əlbət ki, əlbət ki. Qollarımızı göstərin. Əlbət ki. Xahiş edirəm. Aha. Aha, Elcan, davam. Artıq maraqlıdır. Çingiz bəy, Cəmilə xanım. Mən isə Elcanla bərabər. Aha. İki həmkar bir yerdə. Və ne edirsiniz? Baxın. Açırsınız bunu. Baxın, bax belə. Baba, bu şəkildə. O belə, açırsınız, aha. Elcan! Ona ehtiyac yox muydu? Alqışlar gəlsin. Həqiqətən alındı. Həqiqətən alındı. Çox qəşək, gəlin davam... Yaylıq qalsın, vardadır. Qalsın, qalsın yaylıq. Davam edirik, çünki nömrə bitmədi daha. Gedişat necədir? Bir daha əllərimizi göstəririk. Aha, hər iki əlimizi göstərdikdən sonra yenə Elcan. Elcan, əzizim, yenə tum, nə demişdin? Evet. Torbası, kisəsi düzəldirik. Bir hərəkətə düzəldirik. Bir hərəkətə düzəldirik. İçini göstərdi Elcan, içini göstərək. İçini göstərək, boşdur. Aha, boşdur. Tələsmə, tələsmə, tələsmə. Və nə edirik? Diqqətli olun. Bax belə, götürürük içinə və içindən diqqətlə baxın. Çıxartırıq. Götürürük. Götürürük. Götürürük, qoyduq içinə və içindən diqqətlə çıxartırıq. Afərin. Afərin Elcan. Sən bu işi bilirsənmiş ki. Sən Elcan. Elcan. Elcan nətər cibinə salmağını çıxartırıq. Bir də başqa verilişlərdə, başqa proqramlarda bu haqda sizə sual versələr, deməyin ki, bilmirəm, yaxşı. Bir çox ilüzənslərdən daha yaxşı bacarırsınız. Afərin, alqışlar. Və gəlin bir balaca da. Yəni, məncə hələ yekunlaşdırmayaq, bəli. Təkrar eləyək. Yenə yerinə. Yenə yerinə. Aha. Mən istəyirəm başqa şeylər eləyim. Eləyərik, eləyərik. Bunu yekunlaşdıraq daha sonra. Daha böyük nömrələrə keçin. Bəli, yenə. Aha. Tamaşaçılar elə bilər ki, biz burada nəsə başlayırız. Birdən fikirləşərsiniz, cibinə filan qoydu, qətiyyən. Yox, qətiyyən, nə daha aşırsınız? Yox, biz burada... Aha. Çəkmişəm bulağını. Aha. Üçünsüz balaqlarımı da qaçalım. Lab rahat olsun. Yenə. Baxın. Açın. Bağlayıram. Bax. Cırım kağıdı. Aha. Görsün tamam. Cırdı. Kağıdı cırdı. Yaxşı cır. Bravo. Və indi Elcan qoyma, cibinə qoyma. Cibinə deyil, bir hərəkətlə havadan yaradırıq onu. Bir hərəkətlə havadan. Mən istəyirəm qızın qulağına. Aha, aha. Bravo, bravo. Mən istəyirəm hələ davam eləyim. Mən istəyirəm hələ davam eləyim. Elcan, bu yaylığın rəngi nədir? Bu rəngi bilən var. Bənövşəyi. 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 Violet də. Amma sən bunu eləyə bilməzdin, Elcan. Və, Elcan. Və Cəmilə xanım,
Mənə elə gəlir ki, Elcan sizə artıqlaması ilə kömək elədi, həqiqətən. Və alqışlar gəlsin bizim hər iki, hər üç qonağımıza. Çox sağ ol, Nadir müəllim, çox gözəl tamaşaçısınız, həqiqətən. Əziz dostlar, Nadir müəllim. Bəli. Stadion sizə ənənəvi dadları yeni tərtibatda təqdim edir. Vərdiş etdiyimiz klassik piçeni, vafli və biskvit məhsullarını yeni qablaşdırılmalarda Sladiona markası altında sizə təqdim olunur. Sladiona markasına məxsus 4 çeşiddə və 2 fərqli qablaşmada Sladov vafli məhsulları, 6 fərqli çeşiddə olan Barovski biskvit məhsulları və Moskva, Karaleva, Naş Maloçnik, Yubileynaya, Sport və Petit Bure ənənəvi piçeni məhsulları hər kəsin zövqünə uyğun şəkildə hazırlanıb. Siz istənilən zamanda və müxtəlif məkanlarda bu məhsulların dadından zövq ala biləcəksiniz. Vitaminli, doyumlu və əvəzolunmaz dada malik peçenyələrimiz uşaqlarınızın məktəb və bağça çantalarında xüsusi yer tutacaq. Ailəvi olaraq çay süfrəsi arxasında dostlarla səyahət edərkən dadından doymayacaqsınız. Məhsullarımız bütün marketlərin vitrinində sizin onları əldə etməyinizi gözləyir. Sladiona, gününə şirinlik qat. Cəmilə, qorxdun yoxsa təəccübləndin? Məncə xeyli güldüm. Qorxulu heç şey yox idi. Qorxulu bir şey yox idi. Xeyli güldüm. Həqiqətən çox pozitiv verilişdi. Çox maraqlıdır. Elcan da sağ olsun ki, bizim üçün fokus göstərdi Çingiz müəllimdən paralel. Mən o adamı iki yerə bölməyi birinci dəfə mən eləmişəm. David Copperfield ondan öyrənirdi. Onu nə deyəcəksən? Tutuldum, elədim. Mən onu deyəcəm ki, əslində bilirsiniz necə? Ayın tutulmağın da sən edərsən. Mən bu haqda oxumuşdum bəzi kitablardakı, yəni təxmini bəzi mənbələr yazır ki, o adamı iki yerə, üç yerə bölməyi ilk dəfə azərbaycanlılar işləyiblər, azərbaycanlını kəşf edir. Mən onun bugün ispatını gördüm. Alqışlar olsun Azərbaycan edilmiş. Elcana alqışlar. Hər tərəfli istedaflı insandır. Hər tərəfli. Nəinki aktor, həm də peşəkar illüzyonistdir. Hətta mənim nömrəm var. Tamaşaçılar baxır indi bizim Dear Space kanalına. Mən belə eləyə bilərəm 30 saniyə göstərmir kanal. Dəyişməsinlər kanalı. Elcan, bütün televizorlara təsir eləyirəm. Bütün televizorlara. Fərqi yoxdur modelindən, markasından asılı olmayan. Təsir eləyirəm, 30 saniyə göstərmir, amma kanalı dəyişməsinlər. Bu kanal. Sonra yenidən açılır. Kanalı dəyişmirsiniz, yenidən biz çünki efirdə olacağıq 30 saniyə sonra. Elcan biraz özünə gəlsin. Biz də... Hə, Elcan. Energetik mənbə. Pultları yerə qoyun. Pultları yerə qoyun. O yerə pultu. Solma, solma. Bəs mən olar bir sual verim Elcan sizə. Nə baxsa uğurluq eləmişsiniz heç? Biz elə pis çıxmasın. Yox. Eləməmsiniz. Eləməmsiniz. Yəni heç vaxt Wi-Fi filan uğurlamamsınız var onu. Qanunu şəkildə olub. Hə, olub elə bir şey. Alqışlar gəlsin və təşəkkürlər. Və təşəkkürlər təbii ki. Və Çingiz, dedik, güldük. Çox heyf ki, verişimizin sonuna gəldik. Bugün çox maraqlı oldu. Çox tez oldu, bəli. Sən axıra yaxın gəldin. Mən istəyirəm ki, Nadir müəllimi çağıraq. İfasıyla verilişimizi bitirək. Yekunlaşdıraq. Nadir müəllim, buyurun. Əziz tamaşaçılar, bizi izlədiyiniz üçün çox sağ olun. Gələn həftə yenə bu vaxtı bizi izləməyi unutmursunuz. Hələlik. Çox deyil, 6 gün. 7-ci gün bərabərik. Çeşme başından bütün güzellerin güzeli gülüm. Doğul seni kalkıp çeşme başından bütün güzellerin güzeli gülüm. Almadı yalanım gülür bu halim. Dolanlarım eğilim ezel gülüm. Dolanlarım eğilim ezel gülüm. Güllü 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 ay bezel gülüm.
məni saldın fiqətə Məcün kimi necə düşdür qürbətə Duya baxıb məni saldın fiqətə Məcün kimi necə düşdür qürbətə Hicran verdi məni saldın fiqətə Sen